Ağacı əkək, qoruyaq, bu ənənəni yaşadaq devizilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin başladığı payız ağac əkmə kampaniyasına Nərimanov rayonunun 69 nömrəli Körpələr Evi uşaq bağçasının və 36 nömrəli tam orta məktəbin kollektivi də qoşulub. Aksiyada uşaqlar valideynlərinin və müəllimlərin köməyi ilə bağçanın həyət yanı sahəsində 50-dən çox, məktəblilər isə məktəbin həyətində 60-dan artıq müxtəlif ağacların tinglərini əkiblər. Bağça yaşlı uşaqların ağac əkmə kampaniyasına qoşulması hər kəsin marağına səbəb olub. Qeyd edək ki, ağac əkmə aksiyasında Nazirliyin əməkdaşları, Nərimanov rayon icra hakimiyyətinin məsul şəxsləri, kütləvi informasiya vasitələri nümayəndələri də iştirak edib. Əkilən ağac tingləri Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Azər Yaşlandışapt Açıq Səhmdar Cəmiyyətinin tinglik sahəsində yetişdirilib. Nazirlik payız ağac əkmə kampaniyasını dəstəkləyən və buna qoşulan bütün tərəflərə təşəkkür edib. Ağaclar atmosferin çirklənməsinin qarşısını alan ən etibarlı müdafiə vasitəsidir. Bizlər də ağac əkməklə ekologiyaya öz tövbəmizi veririk. Bugün Nərimanov rayon 69 saylı Körpələr Evi uşaq bağçasının kollektivi və öz körpə balalarımızla birlikdə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ağac əkək, qoruyaq, bu ənənəni yaşadaq devizi altında payız marafonuna könüllü olaraq qoşulduq. Onsuz da gördüyünüz kimi yaşıl olan bağçamızı daha da yaşıllaşdırmaq istədik. Bu aksiyaya qoşulmaqda məqsədimiz atmosferi oksigenlə zənginləşdirmək, bir də balaca balalarımıza diqqətini yaşıllıqların qorunmasına cəlb etməkdir.